bir tikinti şirket vardı, Oba Construction. Onların sosial şəbəkədə var, Facebook'da, Instagram'da, TikTok'da səhifələri var hazırda. İşlətmirlər təbii ki. Onlar üçüncü evlər var, hamı bilir, taxtadan. Dostum mənə Şamaxıda 600 torpaq pay vermişdi, Agil. Deməli, mənzərəli qəşəng yer idi. 12 sot idi, özünki idi. 6 sotu mənə verdi hədiyə. Dedi ki, gəl burada yavaş yavaş tikərik. Yayda zatda gəlib qalaq, qışda da arada gəlib qalaq. Dedim, yaxşı Agil. Instagramda qarşıma çıxdı, yazdım. Qiymət maraqlandım, bu kvadrat neçəyə olur, nə bilim, bu neçəyə olur. Dedilər Kamil bəy, müdiriyyət geri dönəcək. Müdiriyyətdə bu maşinlik gedir, Emil. Gəldilər belə danışdı, hay huy, qardaş, mən buna 20.000 pul verdim. Getdilər, başladılar biraz bünövrəni qazdılar, bünövrəsini başladılar tökməyə. 3 daş qaldırdılar, 3 daş yerdən. Oğuşum, zəng elədim, nağarsız, neyinirsiniz? Bir gün yağış oldu, bir gün tufan oldu, bir gün qar oldu, bir gün sel oldu, bir gün duman oldu, bir gün nə bilim, ildırım oldu. Sonra da mənə başlılar yazmağa ki, Kamil bəy, siz reklam eləmişdiniz. Biz sizə baxdıq, getdik o tikinti şirkəti ilə danışdıq. Və bunlar bizi, pulumuzu alırlar, işləmirlər. Daha gördüm, 1, 2, 3, 4 nəfər yazır mənə, məndə reklamda görüb geliblər. Aha, bildim ki, bunlar maşinlikdir. Bunları story-də paylaşdım, şirkəti, bu gedən şəkilini. Şikayətçiləri yığdım bir yerə. 12 nəfər şikayət, 10-12 nəfər. Şimdi qanuni yolla Cənab Nazir Vilayət Məmlən görüşdülər Qəbələdə. Orada zərər çəkənlər var idi. Problemlərim dedilər Cənab Nazirə, tapşırıq verdi. Digərlər prokurorluğa getdilər. Qorad deyilə, o kimi çağırdılar, amı yazdı, pozdu şikayətin. Şimdi bu adam qaçıb gizlənirdi, bunu tapdılar. Polislərimiz tutdular qəşəkcə və artıq neçə aydır deyim, 8 aydır, 7 aydır bu adam içərdədir. Hələ məhkəməsi gedir, Kürdxan türməsindədir. Mənə deyirlər ki, olsa pul ala bilməyəcəksin. Deyirəm ki, bilirəm pul ala bilməyəcəm. Pul lazım deyil. Və getdi o pul. Mən məqsədim odur ki, bu insan çöldə olmasın. Bu insan içərdə olsun. Nəyə görə? Şikayətçilər içində qazi də var. 2-ci Qarabağ döyüşündə yaralanmışdı. Qan pulu vermişdilər buna 20.000 kəşfiyyatçı idi XTG-də. 20.000 nə qədərsə pul idi. Bu götürüb verib həmin adama ki, ev tikmə. Onu da alladıb. Nə bilim, digər əziyyətlə neçə illər pul yığanları da alladır. Nə qədər insan baxmır bu insanın çöldə olmağı və bundan sonra da neçə bir insanları allatmaq və onlara zərər ziyan verməklə məşğul olacaq. Ən gözəli içəridə olsun.